fahar edəcəm. Mənim vəkilimi uzaqlaşdırıb, icazə vermədilər. Vəkil qanunsuzluq, haqsızlıq. Gəncə işi üzrə məhkəmələr davam edir. Bugün Sabunçu rayon məhkəməsində Yunis Səfərov da daxil olmaqla 12 nəfərlik qrup 10 məhkəmə hazırlıq prosesi keçirilib. Vəkillərin verdikləri vəsadətlər təmin olunmayıb. Hazırlıq iclası idi. Hazırlıq iclası oldu, qutardı. Müəyyən vəsadətlər verildi, vəkillər prosesə buraxıldı və yəqin ki, məhkəmənin baxışı məhkəmə qərarı aldı ki, 16 yanvar saat 11-də burada məhkəmə təyin olunacaq. Məhkəmənin qeydi ki, vəkil kimisi təmin edir? Hələ ki, belə deyək də, müəyyən vəsadətlər ilə sürmüşük. O vəsadətlərdən bəziləri təmin olunmayıb, bəziləri təmin olunub. Prosesual formada öz işimizi aparırıq. Vəkil Elçin Sadıqovun isə məhkəmədə iştirakına icazə verilməyib. Xatırladaq ki, Yunis Səfərov hüquqlarının qorunmasını Elçin Sadıqova həvalə etmişdi. Ümumiyyətlə, baş prokurorun qərarı da qanunsuzdur mənim kənarlaşdırılmağımla bağlı. İkinci bir məsələ ondan ibarət ki, hazırda məhkəməyə verilən cinayət işi başqadır. Yəni, mənim kənarlaşdırılığım cinayət işindən ayrılmış cinayət işidir. Və məhkəmə burada məni qəbul etməməyə səlahiyyəti yox idi və görünür ki, məhkəmənin bunu etməsi yenə də o məqsədə xidmət edir ki, Yunus Səfərov müdafiəsiz qalsın. Hansı tədbirlər görəcəksiniz? Məhkəmənin hazırlıq iclasının qərarından şikayət verilməsi nəzərdə tutulmayıb, ancaq mən bununla bağlı yenə də məhkəmə hüquq şurasına müraciət edəcəm. Həbs olunan şəxslərin yaxınları məhkəmə prosesinin gedişatından narazıdırlar. Vəkil qanunsuzluq, haqsızlıq. Mən hakimlərdən qanunla, ədalətlə işləməklərini, bu işə baxmağını deyirdim. Amma əksinə, mən ana intihara cəhd edəcəm, intihar edəcəm. Mənim vəkilimi niyə uzaqlaşdırır? Nə səbəbə? Çalışsın, maizə eləsin ki, mənim vəkilimi niyə uzaqlaşdırırlar? Sizin vəkiliniz kimi? Mənim vəkilim Asif Allahverdiyevdir. Gətirib mənim vəkilimi nə vaxt uzaqlaşdırıb? İstintaq başlayan vaxtı uşaq. Büyünləri deyib ki, sənin vəkilin uzaqlaşıb. Orxan Hacıyev, Allah belasını versin o ağır cinayətləri. Uzaqlaşdırıb səhər günü dövlət vəkilini aparıb qoyub ora. Mənim vəkilimi uzaqlaşdırıb, neçə vaxtı yazmadığım yer yoxdur demədiyim yer. Mənim vəkilimin səbəbini desin, niyə uzaqlaşdırıb? Niyə uzaqlaşdırıb, bana səbəbini desin. Özümüzü də təqdim edin. Özüm Əzizov, o Məhbubə Allah verdi qızı. Oğlum Əzizov, Mahir Əzizoğlu. 18 aydır Kürdəxana tədrisxanasında günahsız yerə yatan polis işçisi Vüqar Məmmədovun atasıyam. Demək, baba, oğul, nəvə birlikdə bu dövlətə 80 il şərəf və ləyaqətlə xidmət etmişik. Lakin bunun əvəzində mənim oğlum heç nədən, yəni Yunusu tanıdığına görə, sadəcə olaraq Yunusu tanıdığına görə həbs edilib, çox salim maddələr qoyulub. Mən əminəm ki, bu qüsurlar gələcəkdə aradan qalxacaqdır. Mən əminəm ki, haqq ədalət var, bu belə getməz, hər şey öz yerini tutacaq. Ölkəmizdə dəyişikliklər gedir, bu dəyişikliklər əsasında yəqin ki, bu işlərə yenidən baxılacaq. Vəsadətləri qəbul eləmədilər. Amma halbuki fakt olaraq deməli, işgəncələr verilir. Bandatel deyilən idarədə işgəncələr verilir. Şəxsən mən öz yoldaşımın adından deyə bilərəm və digərləri də, yəni ailələri ilə əlaqəmi, hamı bu sözü deyir ki, toka verilib, boynuna olmayan günahları qoymaq üçün toka veriliblər hamısı. Şəxsən mənim yoldaşım da silahı masanın üzərinə qoyublar, bunu imzala ki, bu sənin üzərindən çıxıb. O bunu imzalamadıqda bir müddət deyir mənə toka verdi. Axır gördüm ki, ürəyim partlayır, məcbur imzaladım o kağızları. Yəni bu təkcə onu olmayıb, yəni orada tutulan digərlərinə də bu işgəncələr verilibdir. Hamısı da ki, yəni zorla sənədləri imza atıbdır və onun üzünə dayanan şahidlər ki, onların üzünə dayandırılır. Onlar da heç bilmirlər hansı sənədlər, hansı kağızları imza atıblar. Boşaq vərəqləri imza atır. Heç onların birinin ümumiyyətlə yazı yazma qabiliyyəti yoxdur, ona yazı yaz. Nətər yazdırıblarsa və üç şahid, üçü də bu sözü deyir. Cəfərin üzündə təbəssüm var idi, eyni üç insana Cəfər ayrı-ayrı vaxtlarda eyni sözü deyib. Yəni, gör nətər yaddaşı gücdüymüşsə, eyni sözü üç adama da deyib Cəfər. Yəni, istintaq gedən müddətdə, yəni heç birindən razı deyiləm. Üç şahidin üçü də eyni ifadəni. Eyni ifadəni verib, heç birindən razı deyiləm. Mən buna və saxta ittihamlara imza atan Orxan Hacıyev. Vəzifədən uzaqlaşdırdın, amma bu sənin bəlan deyil. Sənin bəlan başqa yerdən də gələcək sənin üçün, Allahdan.
imza atdığın o istintak saxta ittihamlar hamısı saxta, yanlış. Və bu da bu günləri buradadır. Verdiyimiz vəsadətlərin heç biri qəbul olunmadı. Yunis Səfərov və digər həbs olunanlarla əlaqədar məhkəmə indi başlayır, amma əvvəl təxminən biz 100-ə yaxın məhkəmədə iştirak eləmişik. 10 iyul hadisələri ilə, Gəncə 10 iyul hadisələri ilə əlaqədar məhkəmələrdə iştirak eləmişik. Və bu məhkəmələrdə o məsələlər dəfələrlə qaldırılıb, nə istintaqda, ibtidai istintaqda, nə də ibtidai istintaqdan sonra məhkəmə prosesində istəyir ilkin məktəbə, birinci instansiya məhkəməsində, istəyir ikinci instansiya məhkəməsində bu məsələlərə toxunulmayıb, yəni bu araşdırılmalar getməyib. İbtidai istintaq tutmuş ta axıra qədər. Bu məsələlərin araşdırılması marağında olmayıb, yəni dövlət orqanları, hüquq mühafizə orqanları, o cümlədən məhkəmələr də. Eləcə də hesab eləyirəm ki, bu məhkəmədə də əsas təşkilatçıların müəyyən olunması istiqamətində o Gəncə hadisələrinə, o şəraitin baş verməsində, Gəncə hadisələrinin baş verməsinə şəraitin yaradılması na təkan verən nə amillər, nə də ki bu işin əsas təşkilatçıları, halbuki indi gözə görünmür. Müxtəlif versiyalar var, düzdür, onlar haqqında. Amma onlar gözə görünməməsinə baxmayaraq bu təxmin elinə olunan qüvvələr var, adamlar var. Bunlar araşdırılmayıb və hesab eləmirəm ki, bu məhkəmədə də araşdırılsın. Bizim həm vəkillərlə, həm də ki məhbus ailələrlə Böyük Müdafiə Təşkilatının üzvləri olaraq sıx əlaqələrimiz var, onlarla işləyirik, onlarla əlaqələr saxlayırıq. Amma belə bir təşəbbüs olmayıb və hesab edirəm ki, olmayacaq. Sosial şəbəkələrdə Tohid İbrahimli adlı belə bir şəxsin fotoları yayılıb və bildirilib ki, İrana qaçıbdır, bu hadisələrin təşkilatçılarından biri olubdur. Bununla bağlı nə deyə bilərsiniz? Mən deyim ki, o barədə dəqiq informasiyam yoxdur, o barədə ətraflı məlumat, yəni bilgilərim yoxdur. Ətraflı məlumat verməkdə çətinlik çəkirəm, verə bilmirəm o barədə. Bir məlumatı bildirmək istəyir ki, bəzi vəkillər, ümumiyyətlə Ehsin Sadıqov, Yunus Səfərov, belə deyək, uzaqlaşdırılıbdır. Yunus Səfərovun vəkili. Buna münasibətin necədir, yəni hüquqi norm olaraq? Hüquqi norm olaraq bu ümumiyyətlə qanunvericiliyə uyğun deyil, bu mümkün deyil. Bütün bu deyilənlər hamısı şəxsi mülahizələrdir, deyək ki, hakimin mülahizəsidir. Mən açığını deyim ki, burada artıq göründü, məhkəmənin mövqeyi, hakimlərin mövqeyi göründü. Mən hesab edirəm ki, hakimlər məsələlərə qərəzli münasibəti indidən göstərdilər və həmin vəkillərin işə qəbul olunmamasının özü bunun bariz sübutudur. Çünki Azərbaycanın qoşulduğu konvensiyalar var, hər kəsin özünü müdafiə etmək hüququ var, başqaları vasitəsilə də müdafiə etmək hüququ var. Mən şəxsən bir fərd kimi özüm görürəm ki, məni deyək ki, Elçin Sadıqov müdafiə eləyə bilər və ona inanıram. İnandığım adamı özümə vəkil təyin eləyə bilərəm. Və konvensiyada bunu təmin eləyir. Azərbaycanın qoşulduğu konvensiyalarda, müvafiq konvensiyalar bunu təmin eləyir. Burada fərdi, subyektiv fikirlərdir. Yəni, o Elçin Sadıqovun qəbul olunmaması vəkilliyə və digərlərin qəbul olunmaması subyektiv fikirlərdir və qanunvericiliyə əsaslanmır, tamamilə qanunsuzdur. Elçin Sadıqov hesab edirəm ki, apellyasiya məhkəməsinə şikayət edə bilər və hüququnu bərpa elətdirə bilər. Yəni, məhkəmədə iştirak eləmək hüququnu bərpa elətdirə bilər. Əgər apellyasiya məhkəməsi məsələyə obyektiv yanaşsa, reallıq baxımından, hüquq baxımından yanaşsa, onu bərpa elətdirə bilər. Elçin Sadıqovun elə bir hüququ var və bunu hesab edirəm ki, eləməlidir və yəqin ki, eləyəcək. Qeyd edək ki, Gəncə işi üzrə 77 nəfər həbs olunub. Onlardan ikisi həbsxanada dünyasını dəyişib, ona yaxın şəxs isə məhkəmə zalından azadlığa buraxılıb.